Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sovet və Rusiya teatr, kino aktrisası Zoya Zelinskaya 94 yaşında vəfat edib. Nes 24 az xəbər verir ki, bu barədə aktrisanın 70 il xidmət göstərdiyi satira teatrı məlumat yayıb. Teatrın kollektivi Zoya Nikolayevnanın ailəsinə və yaxınlarına dərin hüznlə başsağlığı verir, deyə mesajda bildirilib. Qeyd edək ki, 1976-cı ildə Zelinskaya Polşa Xalq Respublikasının əməkdar mədəniyyət işçisi, 1991-ci ildə isə RSFSR Xalq Artisti fəxri adlarına layiq görülüb.